ATƏT Xarici Nazirlər Şurasının 23-cü toplantısı bu gün işini yekunlaşdırır. Azərbaycan nümayəndə heyəti bu 2 gün ərzində bir sıra iki tərəfli və çox tərəfli formatda danışıqlar keçirərək faydalı müzakirələr aparıb. Samitin ən çox gözlənilən görüşü, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü isə yalnız gecə saatlarında qeyri-formal şəraitdə baş tutub. İki üstəgəli üç formatında məsləhətləşmələr Ermənistanın Xarici İşlər Naziri Edvard Nalbandyanın danışıqlara razılıq verməməsi səbəbindən baş tutmayıb. Nalbandyan münaqişəni yalnız Minsk qrupu həmsədrləri və Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla müzakirə etməklə kifayətlənib. Bu görüşlərin detalları barədə də ətraflı məlumat açıqlanmayıb. Azərbaycan nümayəndə heyəti isə Samitin ilk günü keçirilən bütün görüşlərdə bu məsələni diqqətdə saxlayıb. Xarici İşlər Naziri Elmar Məmmədyarov, Almanya Xarici İşlər Naziri, ATƏT-in fəaliyyətdə olan sədri Frank-Walter Steinmeier ilə görüşdə etimad quruculuğu tədbirləri və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin ofisinin genişləndirilməsi kimi məsələlərin müzakirəsinin münaqişənin həlli ilə bağlı aparılan substantiv danışıqlar prosesi ilə sinxronlaşdırılmasının və onun tərkib hissəsi olmasının vacibliyini vurğulayıb. Frank-Walter Steinmeier bu görüşdə də olmaqla Samitin ilk günü ərzində Dağlıq Qarabağ münaqişəsindən bir neçə dəfə danışıb və münaqişənin Avropa təhlükəsizlik arxitekturasında xüsusi yerinin olduğunu bildirib. Onun məsələyə diqqət çəkən yanaşmalarından biri, konflikti sadəcə Dağlıq Qarabağ münaqişəsi deyil, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kimi təqdim etməsi olub. Zirvə görüşünün ilk gününün sonunda keçirdiyi mətbuat konfransında Frank-Walter Steinmeier Azərbaycanlı jurnalistin Almaniyanın ATƏT-də sədrliyə başlayanda münaqişədə irəliləyişə nail olmağa çalışacağı ilə bağlı vədini yerinə yetirə bilməməsini münaqişənin həllində ATƏT-in rolunun geriləməsi kimi qiymətləndirmək olarmı sualını belə cavablandırıb. İndi heç kəsi günahlandırmaq istəmirəm. Uzun müddətli və ağırlı bir münaqişədir. Bu illər ərzində kifayət qədər təsirlərə məruz qalmış bir münaqişədir. Biz bu ilin aprelində münaqişənin həlli ilə bağlı ciddi geriləmə ilə üzləşdik. Həmin vəziyyət eskalasiya aradan qaldırılmasaydı, Ermənistanla Azərbaycan arasındakı hərbi münaqişə daha da kəskin formalardı. Minsk qrupunun həmsədrləri aprel hadisələrindən sonra danışıqların yenidən bərpasına səy göstərirlər. Bu elə də asan məsələ deyil. Danışıqları bərpa etmək çox çətindir. Biz istərdik ki, tərəflər Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində kompromisə razılığa gəlsinlər. Bunun əldə edilməsi üçün əsas vəzifə tərəflərin istəkli və buna hazır olmasıdır. ATƏT münaqişə tərəflərinin iradəsinin əleyhinə çıxış edə bilməz. ATƏT tərəflərin iradəsi olmadan bölgəyə sabitliyi gətirə bilməz. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi Xarici İşlər Naziri Elmar Məmmədyarovun NATO Baş Katibinin müavini Roza Gottemüllerlə görüşündə də müzakirə olunub. Azərbaycanlı nazir hərbi alyansın zirvə toplantılarında Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınan sərhədlərinə hörmətin ifadə edilməsinin və münaqişənin bu prinsiplər əsasında həllinin dəstəklənməsinin təqdir edildiyini bildirib. Münaqişə Quam Xarici İşlər Nazirləri Şurasının 28-ci toplantısında da diqqət mərkəzində olub. Nazirlər Quam məkanında münaqişələrin ərazi bütövlüyü çərçivəsində həllinin vacibliyini vurğulayıblar. Fransanın Xarici İşlər Naziri Jean-Marc Ayrault da Xarici İşlər Nazirləri Şurasının 23-cü iclasında çıxış edərkən Dağlıq Qarabağ münaqişəsindən danışıb. Bildirib ki, ölkəsi Minsk qrupunun həmsədri kimi Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə və uzun müddətli həlli işinə sadiqdir. Fransa münaqişənin həlli üçün substantiv danışıqların aparılmasını və etimad yaradıcı tədbirləri dəstəkləyir. Qeyd edək ki, məhz Jean-Marc Ayrault Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün 2+3 formatında Minsk qrupunun həmsədr ölkələrinin Xarici İşlər Nazirlərinin iştirakı ilə keçirilməsini təklif edib. Beləliklə, bu görüş baş tutmasa da, ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin xarici siyasət idarələrinin rəhbərləri Dağlıq Qarabağ münaqişəsinə dair birgə bəyanat yayıblar. Sergey Lavrov, John Kerry və Jean-Marc Ayrault Dağlıq Qarabağ münaqişəsinin danışıqlar yolu ilə həllinə tam sadiq qaldıqlarını bir daha təsdiqləyiblər. Biz aprel ayında qoşunların təmas xəttində baş vermiş gərginliyi nəzərə alaraq, davam edən silahlı insidentlərdən, ağır silahlardan istifadədən, həmçinin güc tədbiqi barədə yayılan məlumatlardan narahatlığımızı ifadə edir, güc tədbiqini və ya güc tədbiqi təhlükəsini qətiyyətlə pisləyirik. Bəyanatda belə deyilir. Nazirlər münaqişənin sülh yolu ilə həllinin vacibliyini vurğulayıblar və dinç əhalinin öldürülməsinin və yaralanmasının yol verilməz olduğunu bildiriblər. Bəyanatda region xalqlarını barışığa aparan yeganə yolun sülh yolu olduğu qeyd edilir. Həmsədr ölkələr Ermənistan və Azərbaycan dövlət başçılarının görüşünü təşkil etməyə hazır olduqlarını bəyan ediblər. Orxan Məmmədov, Radik İsmayılov, CBC.